Tarixi Azərbaycan torpaqlarındakı maddi mədəni irsimiz İrəvandan Zəngirozədə kitabının təqdimatı keçirilib. Sosial Tədqiqatlar Mərkəzi tərəfindən ərsəyə gətirilən nəşirdə tarixi və geosiyasi vəziyyətə, Cənubi Qafqazın erməniləşdirilməsi siyasətinə, ermənilərin tarixi torpaqlarımızda maddi mədəni irsi işğal siyasətinə, 1988-1989-cu il deportasiyalarına yer verilib. Kitabda yüzlərlə xarici və mötəbər ədəbiyyat sənədlərinə, etibarlı, nüfuzlu mərkəzlər tərəfindən qəbul olunan müəlliflərə istinad edilib. Kitabda 244 abidənin tarixi hər tərəfli araşdırılır və düzgün elmi təsnifata uyğun onların reyestri verilir. Təqdimat mərasimində qeyd edilib ki, bir sıra beynəlxalq təşkilatlar ermənilərin mədəni irsimizə qarşı vandallığını hələ də münasibət bildirməyiblər.